Ukraynanın paytaxtı Kiyevdə Azərbaycan vətəndaşı insan oğurluğunda ittiham edilərək həbs olunub. Virtual Azor yerli kütləvi informasiya vasitələrinə bildirir ki, Kiyevin Solomensk rayon polisi 1983-cü il təvəllüdlü Akverdiyev Xəyyam Xəlil oğlunu insan oğurluğu ittihamı ilə saxlayıb. Rayon məhkəməsi onun barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçib. Saxlanılan şəxs ittihamlarla razılaşmayıb və hüquqi yardıma ehtiyacı olduğunu bildirib.